öten o şağları ah niye ne üçün ben beleyem mez bugün ah niye senin ben tutabilmirem ellerinden ne gözelsen ne geçeysen bu akşam sen aziz az ne güzelsen ne geçeysen bu akşam sen aziz az bu akşam sen aziz dost ne gezersen ha ne gezersen bu akşam sen aziz yıldızlardan çırak sana, üfüklerden boyak sana, veririm çeşme bulak sana istersen mi? Seslemeni hay veririm, sana güneş ay veririm, bu dünyanın pay veririm istersen mi? Durnaların gelişini, ceyranların yerişini, sen benimle görüşünü istersen mi? Durnaların gelişini, ceyranların girişini, sen benimle görüşünü istersen mi? İstersen mi, istersen mi? Bir deste gül derim sana, o gülleri verim sana, oy tokunsun elim sana. İstersen mi, istersen mi? Bir deste gül derim sana, o gülleri verim sana. İstersen mi, istersen mi? Allahu
Deməli bir şey də danışım. Ələddin gil aşağı köçür. O postan yerinə böyük. Postan yerinə köçəndə onda mən də burada onu gil mədən idarəsi edir. Birinci o əraziyə stolbasını mən vermişəm. Şığını da mən çəkdirmişəm. Qar ölməyəcək, onu sən öldürsün elə. Hə, bu öldürsün. Kim qoymaq gəlsin? Qardaşımdır, deyə mənim bacımdır. Həm də mənim sinif yoldaşımdır. Həm də mənim sinif yoldaşımdır Maya. Bizim hamımızın sinif yoldaşımız. Allah rəhmət eləsin. Allah yerdə qalanlarına ömür, uzun ömür, can sağlığı.
Və həməşə bunları biz xatırlayanda, ay Fərat, biz həqiqi doğmalarımızı xatırlamalıyıq. Çünki biz elə bəri başlanca 10 il bir yerdə oxumuşuq və doğmalaşmışıq. Ona görə də bizim həyatda bunlardan yaxın doğmalarımız yox. Qaydanda da yaşandan oraya rəyazad buxardadırlar onlarla yaxın. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bu mənim oğlu Doğmaca. Bu onun yolda həyat yoldaşıdır. Bu mənim bacım, fərqi nədir? Kimdir bildin? 57 demir də bu. Bizim oxu, gəl oğul oğul. Bunun oğlu çox Allah xeyir versin. Çox gözəl. Gecə həsən deyirlər. Ay çox gözəl. Bu anlamı. Ay göl maşında çəkiblər ay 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 göl maşında. Tofiq özü. Göl Şəfinin başçısı var, şey üçün. Bir tane. Bu Noruz olmalı, öyle değil mi? Dedim, ay oğlum, ben senden pul istemirəm, atağa bir şey demirəm. Bax, bunun da özünü, bax. Ay qızım, ay qızım insan, ay qızım. Oruç kopya ilə bilir. Ay qızım. Ay qızıl deyirdik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, ay qızım. Allah rəhmət eləsin. Amin, amin. Belə oğluna sağın, el çözməti olmayasan. Noruç kimi yaşarsan. El oğlanlar, dünyasını tərk eləyəndə hamımızın ürəyimizdə bir dənə gözəllik qalır ki, bu kişi, kişi kimi gəldi kişi. Allah sağa rəhmət eləsin. Allah rəhmət eləsin. Bu bizim bazımız da bir deyik biz gəlirdik. Çox gözəl insan, gözəl ailə. Allah rəhmət eləsin. Rəhmət eləsin. Məkan cənnət olsun. Bu xatirələrdir, babu. Bu bacı mənə 800 imiş, amma bir gəlç yox, bir gün tez gəlmədi. 56 da var bizim bizdə. Sen alma. Yok kız da 56 idi orada. Şey. 56 var. Bırakmışta 22 nəfər dünyasını dəyişir. Onlardan 18 nəfər daşdan aldı. Bir nəfər kadın o Lətifə Ülməziyə basıldı. Üstünə mən dəymişəm onun. Yusuf var dizilmə yüzü. Hə, torpaq meydan. 4 nəfərdə 7 nəfər Qazaqbəylidən oxuyur. 4 nəfərdə Qazaqbəylidən dünyasını dəyişir. Biri Emilia. Rüstəmova Emilia Cəlləbadın prokuroruna getmişdi. Orada dünyasında Cəlləbada basılıblar. Vöhrəbani Ali Mustafayın bacısıdır. Yuxarı salahlı da Tahirə getmişdi. O da yuxarı salahlıya basılıb. Nizami ilə Xudayarın da mən getdim orada müşrifi götürdük. Onların telefonunu götürəndə gül aldıq, getdik üstündə də mən Yasin oxudum. Yəni ikisini Qazaqbəyliyə basılıb oğlanları. Yəni 7 nəfərdən 4 olub Qazaqbəyliyə. 3 nəfər qalıb. 3 nəfər qalıb, o 2 də Lüdmila qalıb. Xatayə qalıb. Hə?
Xatayasın. Xatayasın. Yox, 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 o Kürdün qızı yox. Xudayar Qazaqbəyli deyirəm hər. Xırda xanım qalıb köçələrdi. Xırda xanım. Bir də Zəhrəbanı var. Zəhrəbanı. Zəhrəbanı da canım sağ olsun internetdən olsa daha çox. Yox, şey durdu, Xataya durdu. Xataya. Bu bizə alo. Ayın şafı var. Ayın. Ayın. Ay Fatma diyemedim. Rahmetli dal ne diyecek? Gözlemiyor. Yanımda. Ahırın söz birinci diyelim. He. Ay Fatma. Allah rahmet eylesin. Allah rahmet eylesin. Ay Fatma. Ay Fatma diyemedim. Ben. Yokluktan yanlış atarsın. Allah var mı? Bu ortadaki bulaşıyor. He. Buraya bir top var. Başlar. Allah rahmet eylesin. Kimdi? E, tanıyorsun ya tanıyorsun. Bizden okuyordum. Ha, bizden okuyorduk. Fatma, Qəməndərin arvadı. Qəməndər. Mən bir fəqə. Fatma deyəndə dedi qarı yara bunu. Ha, nə yeyəcək, dalını gözləmir. Ay, hamınızı eşitirsiniz mi? Hə. 60 illiyi göstərim, görmək istəyirsinizsə, Fəhrəddin Muğayyətov sizə xahiş edirəm. Sən buralarda olma. Mən də oradan telefonla danışaram. İki sinif. Bir sinif yukarı hasret oldu. Hasret. Valla iki sinif. Allah rahmet eylesin. Allah rahmet eylesin. Onu daşın altına koyun, küre yaparmaz. Haberet. Ya kalın için. Eğer bu başı belalı fani dünyada şerefli bir ömür süresen gerek. Değiller o dünya cennet mekandır. Cenneti diriyken göresen gerek. Bu kişi cenneti diriyken gördü. Bu çok sevaplarıyla. He. Çok kabirdaşlar. Çok savatlı. Çok insanlara çok, çok savatlı olan dedi. Çok alımlara köylü. Özü insanlıkta büyük onun kabiliyeti var. Gözüm ben çok yerlere yakınlaşıp söz demedim ve harda lazım neyse demeyim ben diyorum. Allah buna döne döne rahmet eylesin. Amin. Bu amin, kendimizin amin, içinde amin. Bu adam kişi kimi yaşadı, kişi kimi de büyüm burada. Bak bu mezar taşı burada. Hak, hak yoluna geç. Kişi de adı üstünden. Hemen buna biz tecrübe ihtiyarımız var. Sizin hamuza minnettarım bir de. Allah rahmet eylesin. Çok memnun oldum, çok sağ olun. Ama bir neferi ben şunu ziyaret edeyim. Orada Yasin okudum ben orada. Latife var. Latife, he. Müslüm'ün yoldaşıydı, onu Rümeziye batırdılar. Eyladi. Ben hemen gelende bu yoldaşlarımızın üstüne değerim ama o cümleden bizden bir ayakları tutulan var, 7 nefer kadın. Hamsın benim evimde deyip onların yanında olmuşum. Allah şefa. Ve onkolojik hastalarımız da var.
onların da yanında olmuşam və onları tez-tez yoxlayıram. Mən onlara ağrıyanlara can sağlığı arz edirəm. Həyat belədir də bu. Qocalıq gəldi, bu deyir, ömrümüzün faiz fəzində əlimizi sıxdı. Bu həyatın taleyimiz belədir bizim. Bizim həyatda nəyimiz qalır? Qocalanda bizim deyir, ağaran saçlarımız, qırışan alnımız, həyat bizə bir hədiyə qalır bizə. Amma insan çaç ağarmaqla deyil. O gün Vaxsaqqallar Şurasının sədrində böyük tədbiri var idi, mağa çıxış verdilər, birinci dədə mağa verdilər. Mən orada gələn bay yoldaşlara da dedim ki, dedim çaçın ağarmaqla deyil. Aqsaqqallar da cavanlıqdan başlayır. Təmiz yol getməlisən, pak yol getməlisən. Müstəqil cığırın olmalıdır. Mənəvi sirvəsində olmalısın, mənəvi incəliyin olmalıdır. Həyata baxışın yaxşı olmalıdır. İnsanlar üçün yaşamalısın. Özü üçün yaşayan, Makvelli deyir, özü üçün yaşayan bədbaxt, başqalar üçün yaşayan xoşbəxtdir. Bu bizimkilər, bizim yoldaşlar, xalq üçün, dövlət üçün, insanlar üçün yaşayıblar. Onlara ruhunu Allah cənnət eləsin. Sizə də çox sağ olun, gəlib iştirak elədiniz. Valla həyatda bir dənə yaxşılıq qalacaq, bir də səmiyyət qalacaq. Sizin həmcə səmiyyət olmalısın. Sən də çox sağ olun, təşkilatçılığına görə Allah dirilir. Sağ olun. Canı sağ olsun. Bugünkü gündə bu olan hadisələrlə prezident qaytardı, aldı hər şeylər torpaqlarımız. Bizim bu kəndin burada qalmağına iştirak edən müstəqilliyimiz üçün sarışan yoldaşlardan biri və birincilərdən biri də Aşrov Arif idi. Allah rəhmət eləsin. O günü də gördü, yəqin ki o günü də daddıq. Allah rəhmət eləsin. Fərəz, sağ ol Fərəz. Mən bir kəndin oğlu kimi. Həqiqəti onda görürəm ki, insanlar həqiqətən ürəyi istədiyini eləyəndə hamıya xoş gəlir. Ürəyi istədiyini. O məcbur işlər var, o sxemalar var, qurulur bu reklam kimi bəzi proqramlar. Mən onları sevmirəm. Bax, bugün burada yığılan olanlar var. Hamısına deyirəm Allah, sağ qurban olun. Bunları o qədər yaşat ki, mən yaşamasam da bunları mənim ruhum görəndə şad olsun. Çünki biz elə bir qardaşlar olmalıyıq. Bizim aramızdan bir damla su dadlamalıdır. Çünki həyatı biz balaca vaxtdan büyünə kimi 50 il, bax o oğlan mən 50 il görmürəm. Bax, imin onu 50 il, 52 ildir. 8-ci ildən geri tapdım. Bu 52 ildən sonra gəlib görüşmək nəyədir? Onun 90% bir yerdə tutmuş. Allah sənə sağ olsun. Həmişə səni, bax belə gülər üzdü. Özə bəri bax, qocalığı boynuna almış. O Bəxtiyar babzadənin bir sözü var. Deyir, həyat kədərdir, sevincdir. Amma deyir, yaşamaq yanmaqdır, yanasan gərək, həyatın mənası yanıldığında ondadır. Əgər şam yanmırsa, yaşamır demək, onun da həyatı yanmasındadır. Fərhat, mən neçə yaş məsələt biləcəm bizə? Neçə yaş yaşayıq həyatda? Mən hamınıza yüz yaş arzulayıram. Mən istəyirəm sizin qocağınızı bir yerdə keçirək. Bəli. Allahu Ekber, Allahu Ekber. Thank you.
Aziz beyler, hanımlar. Ben siz bugün Daşdalağı kəndinə insanlarına hörmət edəyib. Müəllimlərinizin ruhuna hörmət edəyib. Bizim dünyadan gedənlərinizin ruhuna hörmət edərək və sizin hamınız birbirinizə o səmimi hörmət edərək bu tədbirə gəldiyiniz üçün sizə dərindən minnətdarım bilirəm. Sağ olun. Sizə hamınıza can sağ olun, zünubra duyuram. Həmişə belə gözəl şənliklərdə olasınız. Rəhmətlik Şahin Cəbiyev 1992-ci ildə iyunun 27-sində Qızıl Adlı Ozan çatılmış yüksəyini almaqda döyüşdü, sinəsini sipər elədi. Və orada bizim kənddən iki nəfər şəhid oldu. Şahin Cəbiyev, Mehman Cüranov. O vaxtı kəndimizdən 252 nəfər könüllü vardı. Bunlar könüllü getmişdilər. Amma bu bizim qəlbimizdə həməşə yaşayırlar. Çünki onlar ölmürlər, şəhidlər heç vaxt ölmürlər. Onlar mənim üçün, hamımız üçün bir yanan məşaldır. Biz onun üçün nə sinirik? Şıla yol gedirik, o şəhidlərin. Onlar nə qədər tarix var, həməşə onlar əbədidir, həməşə müqəddəsdir, həməşə qəlbimizdə yaşayacaqdır. O, biz şahid söz var, deyir, məni vətən üçün böyütmüsən sən, öləndə vətənim üçün öləyəcəyəm mən. Öləndə vətənim, xalqım qalacaq, mənim qısasımı onlar alacaq. Asalallı məktəbindəyəm. Nə qədər, deməli, bizim hörmətli prezidentimiz var, Sülün Günəşi, Sülün Cahçısı Ali Başqanımı İlham Əliyev var. Biz onun ətrafına sadiq olacaq, birləşəcək. Azərbaycan bir möhtəşəm uğurlar atıb dünyaya. Azərbaycan bir... Bunun prezidentimizin bir epifası var. Bugün Azərbaycanın iqtisadi, siyasi və mədəni inkişafı o həmən epifanın parametrləridir. Çünki şəhidlərimizə həməşə böyük hörmət var, qazilərimizə böyük hörmət var. Mən açıq qeyd edim ki, Daşdalağında kəndində 23 dənə şəhidimiz var. 18 nəfər əlimiz var. Və o cümlədən 4 qazimiz də bizim 14 nəfərdir. Bizim kimizdən də bax, bizdən oxuyanlardan 4 nəfər qazimiz var. Allah bütün şəhidləri ruhuna dilləsin, qazilərə can sağlığı versin. Siz də həməşə belə xoş tədbirlərə gələsiniz. Ürəkdən arzularınız var, məqsədləriniz var, ona çatır. Bu dünyada insan həyata iki dəfə gəlmir, bir dəfə gəlir. Gələndə, yaşayanda gərək çox şərarlı yaşayasan ki, öləndə xalq səni öldürməyədir, xalq diri sağlayar. Çünki həyat deyir, astrofizik deyir ki, həyat bir elə bir şeydir, insan bir alovdur, alov yanmasa o tüstü bırakır. Eşq olsun həyatın yanan alovuna, yəni eşq olsun o insanlara, eşq olsun sizin xanımlara, bəylərə. Çünki rəyinizin közünü, odunu vətənə, dövlətə verirsiniz və insanlara verirsiniz. Özünüz üçün yox, halk üçün, dövlət üçün yaşayan insanlarsınız. Eşq olsun sizə, hamınız xoş gəlmişsiniz. Mənim sözüm bu qədər. Bu şahidlər də köylə alınmamış tanışırız deyirəm. Canlı şahidiyəm bunların. Həmin döyüşün canlı şahidiyəm. Hansı ki Şahin Cəbiyev, Allah rəhmət eləsin, onun düşən minamiyot qılçasının birini aparmışdı. Biri də həmin Balinsədə Şahin sağ idi. Mən də oldum orada. Mehmanınkini, üzr istəyirəm, Allah gəni rəhmət eləsin, onun bu şlatın arasına yığılmışdı. Onu tabuta öz əllərimlə qoymuşam. Qol, qabırğa qarışıq, qılça, baş. Mən onu çağırdım. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Çağırdım mən onu qara rəşidi, belə xallı rəşidi. Hamısını o tabut düzəltdirdik. Yəni Allah hamısına rəhmət eləsin. Bugünkü gündə də bu məktəbi onların adına verilməsində həmin gün vaxtda biz rəhbər idik kənddə. Onun təşkilatçılığı və bu məktəblərin onların adına verilməsinin təminatçısı biz olmuşuq. Sağ olun. Sağ olun. Allah rəhmət eləsin bu şəhidlərimizə. Sağ olun.
şəhidlərimizin, bizim dünyadan keçən müəllimlərimizin, aramızdan 22 nəfər dünyasını dəyişib bizdən oxuyanlardan, bizim sinif yoldaşlarımızın və bütün qazilərimizə can sağ, onların ruhu şad olsun. Ona görə onların ruhunu bir dəqiqə suçla gəz etmək üçün xarş edirəm, bir dəqiqə suçla yad edirlər. Əzizlərim, əziz xanımlar, bir gəlinə deyənim, bu kəhddə deməli bizim Daşdağ kəndində 74-cü ildə deməli 86 nəfər şagird qalır. Onlardan 5 nəfər 8-ci sinifə qədər oxuyub. Ondan sonra 3 sinif, 30 nəfərdən yox, o məktəbə yetmişik, bir nümrəli məktəbə. Və kəndimizdə ilk dəfə məktəb 1907-ci ildə bizim üçün xeyriyyəçi olan, çox böyük insan olan Məmməd Köxa, deməli, Geyev Romanovla, təhsil naziri, Firdun bəy Köçərli ilə, Zavqaz və müftüsü Qayıbzadə ilə görüşüb. Rəsmi şəkildə 1907-ci ildə, bax, burada köhnə məktəb vardı, o məktəbi açıb. Və Naqış Şəxsamanov, Gəncə Qubinət orada çıxırlayıb. Məktəb, Ulu Öndər demiş ki, məktəb bizim sərvətimizdir, onu qorumaq lazımdır. Biz, illər ötdükcə ömrümüz azalır. Məktəbdə biz nə qalır? Həyatda mənəvi cəhətdən, siyasi cəhətdən, həyatda biz formalaşdırır. Biz bugün həyata getirən müəllimlərimizdir, məktəbdir. Məktəb bizə uzaldır, məktəb həmişə bizə həyata formalaşdırır. Siz hamınız mənəviyyət sirvəsiniz olan, daxil ruhunuz, könül dünyanınız, mənəvi incəliyiniz zəngi olan insanlarsınız. Biz müəllimlərimizə borçluyuq, bu məktəbə borçluyuq. Bizim şirin, sevinçli günlərimiz həmişə bu məktəbdə olub. Mən onlara, hamımıza can sağlıq arzulayıram. Mənim arzum budur ki, bu məktəbdə birinci dəfə direktor, Məmməd Qocayoğlu 1907-ci ildə aşağı salaldan gəlib. Bizim ya aşağı salaldan, bu arada qarım. Ondan sonra olub burada deməli, Zeyd müəllimin əmsi oğlu Cəmil Şərifov. 16-19-cu ildə, 19-20-ci illərdə olub Əhməd Gül Məmmədov. Və 21-27-də Əhməd Cəbrail olub, 10-cu sinifə, İbtidai məktəbi 10-cu sinifə çörüb. Və onun həyat yolu üçün Yer xanım Daşdalal olub. Sözüm budur ki, sonra bu kollektivləşmə olanda şaqayım yaradı, şikolog xəsiyyənim olacaq, kəntil gəlçilər məktəbə. Ondan sonra deməli, müxtəlif adamlar direktor olub, kəndimizdə çox böyük ziyalılar. Məsələn, Nirvari xanımla mən bir 10 dəfə görüşmüşdüm, mənim xatimdir, onun qovumuydu evində. Deyirdi, mən Daşdalal məktəbinin, Yaqub Tılbazımız, ikimiz də orada qutardır. Nirvari xanım Tılbazi, Yaqub Tılbazi, o cümlədə sosial zəmiyə qarar, Məhəmməd Əliyev, Əliyev bu məktəbi qutarıblar. Mən sizə hamıza can sağlıq arzulayıram, bunu da qalmıyıram. Və xaric edirəm, sizdə həyatda nə arzularınızdan ona çatasınız. 60 illiyimizi keçirək, 70 illiyimizi keçirək. Thank you.
Canım vətənə qurban, ölsən də mərd olun, görənlər desin, qarşılar qulaşına qalaq. Bu oğlan, Allah bunu rünuşad eləsin, tanqa baxırdı. Axırda demə Allah mühasirəyə alıblar, hamısı özünü vurmuşlar. Qazax rayonu nəzət olanları, Lələ kətdə, 92-ci ilin dekabr 27-sində. Bunlar yana-yana yaşadılar, bugün biz də yalnız olaraq yaşadılar bunlar. Bilirsən, insan yanında ətrafdakı insanlara istilik verir, ruh verir, həyat verir. Bizim kimsimizdə də bir dənə okrayanlardan 4 nəfər qazimiz var. Daha bunlardan, bak yolçu müəllim buradadır, Həmit müəllim buradadır, Mustafa doktor buradadır. Yəni adlar mı çəkib bilər? Mustafa müəllim. Mənim bir insanlar var, onlar da döyüşürlər. Ona görə mən həmizə can sağlıq, uzun ömrə arzulayıram. Mən də öz növbəmdə, 50 il balaca bir vaxtdayım. 50 il tam yarım əsr. 50 ildə cəmiyyətimizdə, dövlətimizdə müsbət dəyişdirilər. Uğurlu addımlar, mağlubiyyətlər, qələbəmiz, zəfərimiz. Dünkü günə şükür. Və mən bir şeydə çox razıyam ki, devletimizdə, prezidentimizin ətrafında xalqımız, ordumuz nə tərif? Mənalit birlik, yenilməz birlik, bax o sizin sinifin, o vaxt 74-cü il məzunlarında belə bu əlamətlər, bu keyfiyyətlər bir gündə yaşayır. Bacı qardaş, hər şeydə dəyişiklik olsa da sizin qəlbinizdə, ürəyinizdə, psixologiyanızda heç bir dəyişiklik olmuyor. Mən elə bilirəm ki, 50 il bundan qabağa siz qayıtdınız, o günləri yaşadınız. Qadınlı, kişili, Allah şanınızı var eləsin. Evlətiniz var olsun. Şəhətlərimiz var. Mən də çox xoşbəxtəm, çox məmunam ki, ən azından bizi dərs deyən bir məmunun yanında durmuşuq. Hər biriniz xoş gəlmişsiniz, nə yaxşı ki varsınız, nə yaxşı ki heç bir kənddə, heç bir regionda olmayan bu birlik, bu adətənənə yalnız Qazax rayonunun Daşdalanı kəndində var. Bundan qürur duyuruq və biz də öz ətrafımızda onlara söhbət düşəndə bizərdə zəng edirlər, haradasın, deyirəm birinci sinifdə, 10-cu sinifdə. Kəş ki bizim bu ənənələrimiz ömrü boyu yaşaya və buradan bir əlavə çıxıntı deləmək istəyirəm. Fərhad müəllimə dərin təşəkkürümü bildirirəm. İnanın ki, özünə də dinən deyirəm. Deyirəm Fərhad, bizim hər birimiz, sən bir dənə lələk yandırsan sənin yanındayıq. Sənin elədiyin işləri bizi kimlərini yüzünü üst-üstə qoysun bir addımını yeriyə bilməliyik. Hamınızı öpürəm, bağrıma basıram, günlərimiz davam eləsin. Nə olar, yaşayın, olmayın ya. Sağ olun. Sağ olun. 50 illik deyirik, 60 illik. Bir gün həm də biz... Uşaqlar bayramı, biz uşaqlaşmış uşaq yürüyün. Hamının nəvələri, nəticələri, uşaq olsun, nəsil davam edəsin. Allah müəllimlərimizin, rəhmətə gedən müəllimlərimizin, Allah rəhmətə gedən müəllimlərimizin, Allah rəhmətə gedən sağlıklı, uzun ömür versin her için. Eynur buyur Eynur. Çok çok sağ olun. Sağ olun. Çok razıyım. Sağ olun. Çok sağ olun bana söz verdiğinize göre. Hamınızı salamlayıram. Herkesi ara arasında salamlayıram. Bağırma basıram. Ve
müəllimlərimizi, dünyasını dəyişən müəllimlərimizə Allah rəhmət eləsin deyirəm. Qazilərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı. O şəhid olanlara həyatlarını bizim üçün qurban veriblər. Onlara Allah rəhmət eləsin. Bu hal-hazırda sağ olan müəllimlərimizə öz minnətdarlığımı bildirirəm. Öz adımla, şəxsi adımla minnətdarlığımı bildirirəm. Allah onlara uzun ömür, can sağlığı versin. İndi mən icazə versəniz, bu məktəbə mən gələn, belə deyək də, məktəbə baxanda bu məktəb mən elə bilirəm bu canlıdır. Canlıdır, mən bununla danışmaq istəyirəm bu məktəbə. Ona görə deyirəm ki, salam, əziz doğma məktəb. Xoş gördük. Salam, ey bizim uşaqlığımızı, yeni getmələrimizi, yeni getməli çağlarımızı. Xoş arzularını özündə saxlayan, özündə yaşadan məbəd, canlı məbəd. Bax, bugün 1974-cü ilin məzunları buraya yığılmış. Bu məktəblə görüşə gəlmişdir, məktəbi ziyarətə gəlmişdir. Bu yarım əsrlik vaxt ərzində çox şey dəyişib. Bütün bu illər ərzində neçə-neçə məzun ordusu bu məktəbdən həyata vəsiqə alıb və mən həyəcanlanıram, doğrudan da görürəm. Bu böyük bir insan ömrüdür. 50 il bu müddət ərzində çox şey dəyişir, çox şey təzələnir. Dəyişməyən bir dənə şey var. O bizim ürəyimizdə bu məktəbə mükəmməz sevincimiz, arzumuz, sevgimiz və sonsuz məhəbbətimiz olur. Bu məktəbin yetirmələri Daş Salağlı kəndi, bütün Qazaq mahalı üçün, bütün vətənimiz üçün öz töhfələrini vermiş olsun və vətənimiz fəxr eləsin bizim bu gözəl insanlarımızla. Mən axırda onu deyə bilərəm ki, yaşa, var ol, əziz məktəb, çox yaxşı. Böyük olsun, hap bizi gözümün qabağına gəlir. Atasının əlli mi oldu? Aşırı. Damcının ətəyində, Ağalığın binasında 7-lik məktəb var. Bu həməli məktəb var. Mən ziyadəyəm, sizə bir su. Şəhmətli Musa mənim zağır şükürlə. Buyur, cəlaq. Əzizlə, bacılarım, hoş gördünüz. Hamınızı salamlayıram. Yəqin bilirsiniz ki, bizim məktəb 8 illik yəni 8 illik idi, onun orta məktəb sahibidir. Biz oxumaq üçün başqa kəndlərə və o cümlədən Daş Salahlıya gələsi oldu. Çünki mənim atam burada Əliyo müəllimlə bir ədli işləyirlər. Ona görə atam ölənizə rəhmət. Ona görə atam məsləhətlə bildi ki, siz bir qədər uşaqlarınız gəlsin Daş Salahlıya. Biz burada oxuduq, özlərimizə bacı qardaşı işləyik. Bugün o qədər sevinirəm və yenə bir 50 il bundan qabaq o yollar mənim üçün doğuma gəldi. Çünki biz səhər tezdənlər hamımız birbirimizi çağırırdıq, gəlirdik yolda, avtobusa çatdırıq, çatmasa biz o yolu piyada gəlirdik. El olurdu piyada gedir, amma bundan çox məmun idim, kəşf o günlərimiz olurdu. Mən bugün çox sevindim ki, 50 il qabağa sizi kimi doğmalarım, əzizlərimi gördüm və özümə borç bilirəm. Bizim bugün hərəmiz bir vəzifədə elm sahibi olmuşum. Bax, bu elm sahibi olmaqda müəllimlərimizə minnətdaram. Qalanlara uzun ömür, can sağlığı versin, ölənlərə isə Allah rəhmət eləsin, məkanları cənnət olsun. Həməşə yadımda və xatirimdədir. Əliyo müəllim bizim məhzumuz olur. Həcim müəllim, Nəbi müəllim,
Nayət müəllim, Hüsən müəllim, çox sevmişəm hamısını, Nəbi müəllimimiz. Bax, bunlar hamısı hər, hamısı bizim üstümüzdə böyük zəhmət olur. Bax, bu gün üçün biz onlara borçluyuq, Allah onların qəlbini nurla doldursun, geri cəmin. Bu işdə mən zəhməti olan bütün insanlara, bu cümlədən Fərhad ilə böyük təşəkkür edirəm. Çox sağ olsun, böyük zəhmətdir. Elə belə adi iş deyil, adi bir məktəbdə tədbir yaradanda nə qədər əziyyət çəkilir. Bəlkə də neçə aydır Fərhad müəllim dəfələrlə mağa kontrolü gedə-gedə zəng eləyir. Dəfələrlə onlara zəng eləyir, buraya zəng eləyib ki, hə, Ziyadə müəllimə, bəs bizim tədbirimiz var. Mən çox sevindim, heç bir tədbirdə olmamışım. Yəni, illərdə. Amma bugün 50-likdə iştirak elədiyimi görə çox olsun. Bugün görürəm məhəbbəti, həmişə televizorda qulaq asmışam Məhəbbət xanına. Müəyyən yoldaşlara, Süsənlə paralel oxucu, Həmid müəllimi görürəm. Elnur müəllimi ki, yadımda xatirindədir. Elnur müəllimi, sağ olun, öpürəm sizi. Arzu edirəm ki, Allah kursan 60 ili bizə köçürək. Allah hamıya ömür versin, 60 ili, 65 ili. Sağ olun. Məktəb bizim milli sərvətimizdir. Bizim Daşdalalı Kinoğlu məktəbə 86 nəfər şagird var, 64 nəfər şagird. Biz o məktəbdən bu məktəbə gəldik. Daşdalalı kəndini, deməli, 132 nəfər şagird qalır. Amma 167 nəfər olmuş, 5 nəfər 8-ci sınıf olur, oraya buraya gəlməyirlər. Və 22 nəfər dünyasını dəyişir. Ona görə Allah onların, onlar həyatdan tez getdilər, Allah onları rüşad eləsin. Onlar bizim qəlbimizdə həmişə yaşayırlar, onlar ölmürlər, onlar yaşayırlar. Amma məsələ belədir ki, Qazaqbəyli kəndinə mən getdim, 7 nəfər bizim Qazaqbəyli kəndinə oxuyanımız var. Onları mən 4 nəfər onlar dünyasını dəyişib. O 3 nəfər gəlib həmin Qazaqbəylidən, 1 nəfər də Yağlı kəndindən haq gəlib Osmanın minnətdarımı dedilər. İkinci də, mən orada qeyd eləmədim, şəhidlərimizin, müəllimlərimizin, o cümlədən, dünyadan keçən tələbə yoldaşlarımızın ruhunu xaric eləyirəm, bir dəqiqə ərə yad eləyək, xaric eləyirəm, hafif əldədə. Hamid, çək. Çox sağ olun. Məsələ sağ olun. Məsələ sağ Allah mübarək edir. Allah mübarək edir. Mübarək, mübarək. Alamətlər gündür, sizin ürəyinizdə, qalbinizdə.
Yaddaşlarda qalan, ürəklərdə yola salan gündür. Heç vaxt yaddan çıxmaz. 50 il bundan qabaq məzun olan bu kollektiv bir gündə bir ürəyi, bir qəlbi, bir döyünən bacı qardaş kimi. Uzaqdan gələnlər var, yaxından gələnlər var. Sizin içinizdə elm adamları var. Sizin içinizdə müxtəlif peşə sahibləri var, müxtəlif ixtisas sahibləri var. Hamınız Allah tarası da can sağlığa diləyirəm. Məktəb bəyə Xəhrət müəllim gözəl deyir. Məktəb müqəddəs bir elm ocağı, məktəb yaddan çıxan bir məktəb illəri, tələbəli illəri. Bu hamısı müsiqilərdə, nəğməkarlarımızın dilində həmişə gəzən sözlərdir. Şəkərin məktəbi 1926-cı ildə istifadəyə verilir Sovet devrində, Sovetləşmə devrində. O Şəkərin məktəbinin bazasında 80-ci ildə Allah rəhmət eləsin Əbiyyə müəllim. Bak, bu məktəbə 80-ci ildə oradan bəri köçmüşdür. Yəni, o illərdə də Hacı müəllim yadında qalıb rəhmətə gedir. İndi bu məktəb böyük adamlar getirir. Erim adamları getirir. Qara rəşidlər, Alsiyanlar, Orucalallar, Qocamanlar, Sabirlər. Kimləri kimləri deyir, mələklər. İndi mən adını hamısını deməyə zadım yoxdur. Onu demək istəyirəm ki, Şəkərin məktəbi Azərbaycana böyük şəxsiyyətlər bəxşidir. Hərbiçilər bəxşidir, valimlər, mühəndislər, Respublikada adı şərəflə şəkilən Ərəş Pənahov, hər əlində məhsul edir. Cəroğlu Nasir, hər əlində məhsul edir. Hamısı Şəkərin məktəbi, Murtaş Salahlı tam orta məhsul edir. Büyükü ində də bütün qələbələrimizdə, bütün hünərlərimizin içində sizin payınız var. Hər birinizin az da olsa zərbə qədərdə payınız var. Bir devlətimiz böyük inkişaf yolu keçirdi. Dinamik bir yol keçirdi. Sevincimiz aşıq daşıq, məsələ Qarabağımız, Şuşamız, böyük rayonlar, təbiət, təbii sərvətlər olan rayonlarda, ondan sonra mənzərəmiz gözəl. Hamısı özümüzə qayıb. Allah prezidentimizin canını sağ eləsin. Allah Türk dünyasının lideri bizə dəstək, siyasi, mənəvi və yeri cələbsə hər tərəfli dəstək göstərə bilən arzularımız var olsun. Bunu ağız doğrusu deməyə lazımdır. Bunu ürək doğrusu deməyə lazımdır. Allahın verdiği paydır. Mən də sizin önünüzdə yenə büyük ölçüdə uzun ömür can sağlığı bizim cəmiyyətimizin gələcəyində. Balalarınıza verdiyim ötürkiyələr, o cəmiyyətimizin gözəl ötürləri olacaq. Gözəl ötürləri hal-hazırda. Mən də sizdən uzun ömür yenə can sağlığı. Mən də sizin elə bilirəm, bu oturanlar mənim paralarım, qıllarım, mənələrim. Deməli, 60 il bundan əvvəl birinci sinifə gəlmişik. Bu gündə üçdə çoxların beynəlxalq müdafiəsi günüdü. Məktəbimizə birinci sinifə qəbul olan uşaqlara yaxşı təhsil, xalqımız, vətənimiz üçün xeyirli evlat olmalarını arz edirəm. 11-ci sinif şagirdlərimizə, universitetlərimizə qəbul olmalarını arz edirəm. Sağ olun. Başa yox, siz zorlanırsınız, biz öz məhdəsimiz zorlanırsınız. Başa, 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 başa,
Şamil Süleyman. Ha, Şamil burada mı? Yiğitlerinle eğilmez başım, Mükeddesli oğluna torpağın daşın. Dillerde dastan olmuşsan, ölmez diye canımsan, Allah'a emanet olmuşsun kardeşim. Dillerde dastan olmuşsan, ölmez diye canımsan, Allah'a emanet ol şehit kardeşim. Allah'ın emaneti, cennetin zineti, halal et bu zehmeti bizlere şehit kardeşim. Milletin gayreti, yiğitliğin ibreti, halal et bu zehmeti bizlere şehit kardeşim. Vatan oğluna ezildi her karışım, ellere örneğin oldu bu hak savaşım. Tarlan Cennetin zineti, halal et bu zehmeti bizlere şehit kardeşim. Milletin gayreti, yiğitliğin ibreti, halal et bu zehmeti bizlere şehit kardeşim. Giderken Allah'a emanet ol deyip yola salandı. Hiç düşünmezdim ki. Yanam yerimizdir bu. Bu daşlar alı, mən kətlərin hamısında min dəfə olmuşam. Bu daşlar alı, mərdliyinlə, qeyrətinlə, hanımların hanımlığınla, bəylərin bəy nişanlığınla həmişə seçilirlər. Daşlar alır, hətta Nurpaşa gedəndə 20-ci il Noktyabr ayında Batım qalasına gəlib orada müalicələri qırıblar. Mən Nurpaşanın qoşunu Batımla Küzüköy qalasına alıram. Bu kəs belə kəs. Həmiz kimi oğlanmalı, oradan da müzakirə qurumuzda iki də erməni baş kəsir. Bəli, kəndimizdə belə qeyrətli olanlar var. Bu gün də o qeyrətli olanlar, onları davam etdirən, bax, belə bunlardır. Bunlar vətənini Allahı var, vətənini ürəyi qədər sevirlər. Vətənini Allaha qədər sevirlər. Mən onlara deyim, ruhunuz şad olsun. Siz nə qədər biz həyatınız var, siz nə qədər həyat var, siz yaşayacaqsınız. Bizim qəlbimizdə yaşayacaqsınız.
Bu biz bizim salamat qalmağımızın bax bunları hesablamaq. Allah rəhmət eləsin. Siz də sağ olun. Gəlin. Çox sağ olun. Şeir uzun uzun deməyəcəm deyir. Ad olu od alov içində yandı şəhidlər. Ağrını, acını dandı şəhidlər. Vətəni müqəddəs sandı şəhidlər. Parlaq ulduzumdur onlar hər zaman. Zəfərin mübarək Azərbaycan. Azaddır Qarabağ, hər oba, hər ev. Azər evladı vətənini sev. Təzə tarix yazdı İlham Əliyev. Öldü hər yana bir şöhrət düşan. Zəfərin mübarək. Azərbaycan, bunlar uşaqlar. Allah bunları rəhmət edir. Bu ilkin buranın yaranması nə cür olub? İki şəhidimiz olanda, hansı ki məktəblər o şəhidlərin alına verilib. Bəlkə yadınızda olar, bir balaca yadınıza salayım ki, bir nömrəli, iki nömrəli məktəbdə izdihamla hər iki məktəb çıxıb mərkəzi küçədə görüşüb, bu şəhidləri buraya basılanda bunu yadımıza salaq, yaddan çıxardım yəni. Bugünkü gündə buranın ziyarətgah olmağında Allah rəhmət eləsin Gilməzlər İdarəsinin rəhbəri Vidadi müəllimə. Razim Allah şahidi, burada ən çox əziyyət çəkən Razimdir bu şeyləri burada qurub yaralanlar. Burada hər bir insana, əziyyəti keçən hər bir insana Allah can sağlığı. Bu şəhidlərimizin, buradan məsələn ilkin şəhidlərimizdə hansı ki deyirik, Minamyo düşəndə Cəbiyev Şahinin əyağının birini aparmışdı, özü sağ idi. Balin Sələf sağ idi şəxsən. O birisi şəhidimiz, tikətik olmuşdu, həmin insan bu dəqiqə dünyasını dəyişib, onu həmin o buşlatın arasında yığıb gətirənlərdən biri də İsmail idi. Əliyo müəllimin oğlu İsmail. Hansı ki, həmin insanın bir qolu qavrığa qarışıq, baş hissəsi, tikələri, bəyəxları, bəyəxdə onları bu morqda görəndə insan ondan dəhşətli şey görə bilərmi? Ondan sonradakı olan şəhidlərimizin hər birini Allah rəhmət eləsin. Amin. İnam yerimiz, ziyarətgah yerimiz olsun buralar. İndən sonra da Allah bu kəndə şəhid qismət eləməsin. Dünyamız düzəlsin. Allah hamıza can sağlıq. Kərlan kimi ötüb keçdim, ən ucaq zirvəni seçdim. Allaha əmanət ol, şəhid qardaşım. Allahın əmanəti, cənnətinin ziynəti, halal et bu zəhməti bizlərə, şəhid qardaşım. Millətinin qeyrəti, igidliyin ibrəti, halal et bu zəhməti bizlərə, şəhid qardaşım. Gedərkən Allaha əmanət ol deyib yola salandı, heç düşünməzdim ki, sabah uca Allah ona tapşırdığı əmanəti artıq öz dərgahında qoruyacaq. Allaha əmanət ol, şəhid qardaşım. Allahın əmanəti, cənnətinin ziynəti, halal et bu zəhməti bizlərə, şəhid qardaşım. Millətinin qeyrəti, igidliyin ibrəti, halal et bu zəhməti bizlərə, şəhid qardaşım. Halal et bu zəhməti bizlərə, şəhid qardaşım.
Hörmətli qonaqlar, hörmətli bu gözəl tədbirin iştirakçıları. Belədir, sağım, solum, xoş gördük hamınızı. Bu gözəl məkanda, bu gözəl gündə hər kəsi salamlayırıq və gələn əhlarınız var olsun deyirik. Bu təşəbbüsü dirək sürənə də can sağlığı arz edir. Gözəl təşəbbüsdür. Gün 74-cü ilin məzunlarıdır. Allah hamınıza ömür versin. Bu 50-liyimiz davamlı olsun. Məndən olsa 51-52 belə başlayar. Gün o gün olsun, 70 illiyiniz olsun, 80 illiyiniz olsun. Allah hamınıza ömür versin, sağlam can versin. Xoş gördük hamınızı. Bu gözəl gün münasibətindən hər bir kəsi təbrik edirəm. Var olasınız. Başda bizim Mahmet müəllim ağsaqqalımız əyləşib. Onun rəhbəri ilə hamınıza can sağlığı arz edirəm. Xoş günlər arz edirəm. Elimizə, obamıza, məmləkətimizə əmin-amanlıq arz edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin deyirəm. Qazilərimizə Allah can sağlığı versin. Azərbaycan əskərini qorusun Allah qalın. Bu gözəl günümüz mübarək olsun. Mən öz adımla, bu gözəl ansamblımızın adından hamınızı bir daha təbrik edirəm. Eləcə də operatorun qardaşımızın Vahidin adından təbrik edirəm. Və sözü elimizin, obamızın ziyalısı, belə deyim, şeiriyyət adamı, söz adamı Fərhət müəllimə söz vermək istəyirəm. Elə məclisimizi də o idarə eləsin, qocaman o. Buyursun, yazıq hörmətlə. Buyurun. Çox sağ ol, minnətdarım bildirirəm. Mənim sevincimin həddi yoxdur. Çünki mənim qəlbim köyrək yerləri bugün açılır. Həyatla ömür bir-birinə təsirdir. Ömür deməli illər artıqca ömür azalır. Bugün həyatımız bəsit bir sürecdir, bir kitabdır.
uşaqlarımız üstümüz, gəsrimiz isə ruhun gövdəmizdir. Qozalarımız isə mənalı, mənasız. Deməli, keçən günlərimizdir və o xoş günlərimizdir. Mən açıq qeyd edim ki, gəzirimiz sizinə bizim üstündə bir meydan oxudu. Sevincimizlə kədərimiz baş-başa qaldı. Biz həyatı müxtəlif yerlərlə səfərlərək, həyat əlimizdən tutdu, biz uzaldıq. Bugün biz həm ağladıq, həm sevindik. Amma hayıf ki, aramızdan vaxtsız 22 nəfər tələbə yoldaşlarımız dünyasında işte Allah onları müsaadə eləsin. 50 yıl bir göl qırpımda nə tez gəldi ki işte. Ömrünün faiz fəslində qocalıq əlimizi sıxdı. Nəhayatda bizə nə qaldı? Ağarmış saçlarımız, qırılmış qaşımız qaldı. Həyat həmi sevinçdir, həmi kədərdir. Mən açıq qeydimdir, biz görəcəyimizi bilə-bilə yaşamaq uğurlu belə sevgisi ilə yaşayırıq. Açıq qeydim ki, həyat bir çətin dərsdir. Bu dərsdən neçə aldıq, həmi bilmədim. Biz müdəqəs baba olduq. Gözəl övladlarımız oldu, nəvələrimiz oldu, hətta nəticələrimiz də var. Deməli, həyat davam edir, biz həyat eşqindən yaşayırıq. Bugün lüf belimiz əyilsə də, sizinizə əsas qeyd edim ki, deməli, sinir olsa da, gözümüzdə qorab qovsa da, bizi yaşadanlar var, o Allahımızdır. Bugünkü insanlar öz gözəl duyğularını burada tərk etmək yox, sevməyə gəlirlər. Biz həyatda, həyat bizi çiçəkləndirir. Açıq qeyd edim ki, bugün bizim qolumuza qüvvət, bizə təfər verir. Bizim sevincimiz həyatda yaşamağa bizi həvəsləndirir. Bəxtiyar Vahacədə deymişdi ki, yaşamaq yanmaqdır, yanasan gərək, həyatın mənası yalnız ondadır. Əgər şam yanmırsa, yaşamır demək, onun da mənası yanmasındadır. Biz gəncliyimiz, uşağımız getdi, bu gəncliyimizin və uşağımızın gözəl anlarından biz gəlin görüşək, o sevgi günlərimizi görüşək. Səvazımın demişdi ki, mən heç yerə, heç yana tələsmirəm, gələn ki tələsməyək, həyatımızı artıraq, həyat kitabını bağlamayaq, həyat sevgisi ilə yaşayaq. Bura Qazaq Turun, bura Qazaq Turun, eş olsun Qazaqımıza. Qazmışam ki, əzizim Qazaq səndə, əsəydi Qazaq səndə, gəstən də bütün dünyanın, öləydim Qazaq səndə, öləydim Qazaq səndə. Eş olsun Qazaqımıza.
Kuleyemiz, Zahit Kuleyemiz, kocaman kocaman omuz, o cümle sağ bir el yemiz, piri göğüş omuz, yani saymanın karma olmuyor. Sonra Türkiye'de olan Alisofya'mız, o cümleden onun kardeşi Türkiye'dedi. Bugün kendinde bir çoğu Arif var, bu Kazak'ın üstünde ders değil. Sonra birçokları ve o cümleden bizim yer elimin yüzü göğde yıkar bürcüğüm. Nizami Gencevi deyir ki, bu dünyada yaşamak için üç şart olmalıdır Xosrov Şirin'de. Deyir birinci elimdir, ikinci ağıldır, üçüncü eşkdir. Üçü varsa sen en büyük dahisin. Yani bizim kimizde de elimin zirvesinde duran, bizim için bir yükselik, inkişaf ve vigor olan beylerimizden, hanımımızdan elm adamlar da var. Ben onlara büyük meftunluğum var, büyük sevgim var. Deyir, Temurlan Gölen'de deyir ki, beni aparım, hemşe müellimin ayağına atar, da basırım. Çünkü müellim bana dünya verir, hayat verir, hayata geleceğimi verir. Ona göre burada muhabbet demişim, ben ondan şu anda, ben ile hayatta yaşayacağım. Çünkü öz gücüne zahmet yaşar edem oyum. O zahmetinle elim çok çetişir. Yer gelende bütün çehrilere dözür. O bugün neyinki Azerbaycan dünya tanıyır. O cümleden Eynur Ahmetoğlu'muz var bizim. Abiyat seyircisinde büyük hürmeti var. Ben Bakışehir'de gelirdim, benim dostumun uşağı orada okuyor. Diğer Eynur çok terbiyeli, yüksek seviyeli biri oğlandır. Rafael Ahmetoğlu'muz var. Bizden okuyor. Yani bizde elimle meşhur olan o babamızın o talebe yoldaşlarımız var. O cümleden
Mənim balaca qardaşım Maskanın Fəxrəmənov 5 il Kasım İnstitutu müəllimi olan 29 yaşında terk edilmək doktoru olan Kasım Qastro Göydəcə ilk və yeganə alim olan Məqsəd Qocamanovumdur var. Bakı Dövlət Üniversitesinin Dorajan dekanıdır və kafedə müridir. Gərginliklərini görmüşəm, nələr çəkirlər onlar. Və bu cümlə o cümlədən bizə elm verən müəllimlərimiz var. Burada onların gedənlərin həyatdan gedən dünyasını dəşib, ruhuşa deyirlərsən. Amma bugün burada iki nəfər oturub Şahverdi müəllimlə Mamet müəllim. Onlar gözəl aksaqqaldılar, onlar gözəl müəllimdirlər. Aksaqqallıq cavan yaşından başlayır. Çox şərəfli yol gəlməlisən, xalqın içində hörmət qazanmalısan. Xalq səni həməşə yaz saçın ağaranda aksaqqal kimi qəbul eləməlidir. Onların özünün müstəqil cığırı var, yolu var, özlərin amalı var. Özlərin zəkasınla, qələminlə bizə işıq yandırıblar. Biz o işıqla gedib zirviyə ucalmışıq. Mən bunların həkisini çox istəyirəm. Mənim bir aksaqqal şehrim var. O cəzə verir Mamet Məlmi Şərəfinə onu deyir. Gözümü açandan belə görmüşəm. Evdə bərəkətdir, pir də aksaqqal. Edin evin kuplası sütundaşıdır. Yaşayışda böyük sir də aksaqqal. Elova kəndə hörməti vardır. Gözəl nağırlanı şeiriyyəti vardır, nəvə nəçəyə hörməti vardır, mehri məhbətdə bir də aksaqqal. Qarat heç zaman girməyib dona, aksaqqal görəndən baş ayır ona. Şeirimi bu sözlə qutarıram sona, gövhərdir, indidir, dürdür aksaqqal. Eşk olsun aksaqqallarımıza, eşk olsun Mamet müəllimə. Mamet müəllim, söz sizin də aksaqqalsınız, kəndimizin həmiz yarısınız, həmiz aksaqqalsınız. Bugünkü gün, bugünkü gün. Bu mezunların hayatında en alametler, en güzel gündür. Ben böyle diyerdim. Görmüşsün, tabiatın gözü şöngülü tok olur. Bu mezunlar dünyaya gelende. Yani mezunların içinde farklanan, mehribançılık, kardeş başılık, elm alanları, sadece emek alanları. Respublikamızın, dünyamızın her semtine, her tarafına sefelenen bizim mektebin mezunları, bunların timsalında şoktur. Bizim mezunlarımız, bizim Şakayın mektebinin mezunları, çıkaranlar. Amerika'dan sesi gelen Nevruz'umuz var. Almanya'dan sesi gelen Rav'umuz var. Türkiye'den kudretli sesi gelen Sofya Bağ'ımız var. Nelerimiz yok. Respublikamızın nezdinde hanımlarımız işliyor muhtarif işlerde. Karalarımız işliyor muhtarif işlerde. Bu hoşbaht günde hamlıza can sağlığı. Uzun ömür arzu ediyorum. Her birinizin sıfatınızdan, bakışınızdan nur yağdı. Üçüncü günde de bu Kazak çökerliğinde, bak bu tabiatın boynunda, bu üzü garı bakan dağların havası, o tanrısı havası, o sizin, o sizin ömrünüzün üstüne bir ömür de geldi. Bu gün ömrümüze bir çıtak gibi yazılan bir gün. Allah sizi var eylesin, canınız sağ olsun. Biz aksaqqallar da, biz müəllimlər də sizə minnətdarımızı bildiririk. Bizi yaşayan sizin əməlləriniz, o gözəl əməlləriniz, o gözəl işimiz, bizim ömrümüzü ifadəyir. Şəxsən mən 86 yaşım var. Yer arasına çıxanda boy yuqar, qaməti dürdüyüzü ağ çıxıram. Ona görə ki, bizim yetirmələrimiz bizim üzvümüzdə qaldı. Bizim xalqımızın başını ucu eləyir. Dünya xalqları qarşıdır, dünya devletləri qarşıdır. Allah sizi var eləsin. Sağ olun, bal. Çok kalın, bir qalın işləyək gəlin bugün. 86 yaşı Mamet müəllimi. Mən yenə deyirəm ki, kim ürək sözü var deyə bilər. Bələt gəlir, getdən. Bələt, gəl, bələt. Bələt iş dünyamızı təmizləyir, yəni onun mən məftun oluram həməşə. İcaza verin. Biz, böyük şairimiz, Qazaq rayonunda mən iki fanatiyim var, çağır kimi, Bələtə böyük hürmətim var. Bir də oxuyan kimi sahib İbrahimov var.
Həməşə mən onlarla fəxr edirəm, eləmişəm, bugün də fəxr edirəm. Bələd, həyatda sağcan, sağ uzun ömrə az edirəm. İnsan, sən gedib Rusiyada özün böyük hörmət qazanmışsan və Azərbaycanlılar qarşısında özün böyük hörmətin var. Sənin şeylərində fəlsəfə var. Sənin şeylərin mənə kitab verirsən, mən bir 15-20 şeyin mən bilirəm əzbər. O şeylərin məni yaşadır. Sağcan, sağ uzun ömür. Sən xoş gəlibsən. Və onu da qeyd edim ki, Bələd tutdu bu tədbirdə hər gün bana zəng gəlirdi. Bizə həm mənəvi, həm maddi cəhətdən çox kömək edirlərdi. Bu tədbirin keçirilməsində. Onu mən xüsusi qeyd eləmək istəyirəm. O çox mərddir. Dediyi sözün əməlləri düzdür. Onun hər sözü sözünün qızıl çevrəsinə düşür. Buyur söz sənidir, Bələd. Sağ ol Fəhrət, sənlə də qardaş çoxdan tanışıq da. Mən bütün uşaqları, qızları, oğlanları deyirəm də. Bu gözəl gündə görməyimə çox şadam. Və mən arzu eləyirəm hər birinizə evdə sevgi, məhəbbət və can sağlığı. Başqa heç nə arzulamıram mən. Əgər evdə sevgi, məhəbbət varsa, can sağlığı varsa, deməli o ailə, o gözəllik yaşayır. Bəli, həyat yoldaşları itirənlər var, məsələn. Oğlanlar var, qadınlarını itirib. Onların hamısını Allah rəhmət eləsin. Həyatın qanunu belədir. Bu dünya onsuz da nə təhlükəlidir, elə davam eləyir. Biz birbirimizə təsəlli verməyə gəlmişik bu dünyaya. Mən Rusiyada yaşayıram, düzdür. Həyat məni aparıb, oraya cəlb eləyir. Mən belə bir şeir yazmışam ki, elə bezikmişəm, elə bezmişəm. Qərib quşlar kimi çaşan gündəyəm. Axır ürəyimə eynimin yaşı, gölməsə göl olub daşan gündəyəm. Canımın yarısı qalıb vətəndə, yarısı qürbətdə düşüb kəməndə. Yaralı qartal tək dumanda, çəndə, sürünüb dağları aşan gündəyəm. Bələdəm, qurbanam mən vətənimə. Dönüm qurban olmuşam vətənimə. Dostlar, bir daha qonmasın qəm vətənimə. Onsuz da qəm yeyib, coşan gündəyəm. Allah bizim vətənimizə bir də qəm qismət eləməsin. Qoy həmişə elimiz, obamız sevinsin, yaşasın ki, biz belə varlı, buqarlı devlətin balalarıyıq. Biz Azərbaycanlıyıq. Bizim həmişə əbədi tarix yazanlarımızı heç vaxt yaddan çıxartmayaq. Və bir arzum var. Deyirəm, ilahi, nə olsun qürbətdə yaşayıram? Evində ölüm, gülə-gül ölüm. Bu arzumu Allah eşitib həmişə mən elə də ölməliyəm. Çünki heç bir dünyanın heç nəyi insan üçün cavarlıqdır. Onun həqiqətindən saviya. Dinləyin, a dostlar. Dastan eyləyin. Bu fani dünyadan deyim, söyləyim. Ömür tələstirir, ah, neyniyim. Bəlkə də artıqam, çoxam dünyada. Bir gün görərsiniz, yoxum. Demirəm dəryayam, demirəm sayam. Demirəm günəşəm, demirəm ayam. Demirəm kiməsə bənzərəm tayam. Gəlmişdim özümə baxam dünya. Bir gün görərsin. Şairlər içində demirəm başam. Nə üçün keçmişim udam çaşam. Vurğunun gölündən bir damla yaşam. Çətin ki çay ola baxam dünya. Bir gün görərsin. Yurdum daş salaxlı mahalım qaza. Canım ciyarımdır o doğma torpaq. Ay məhəbbət, bir yazıq bəndəyəm, gəlmişdim qonaq. Yox varım, yox halım, toxam dünyada. Bir gün görərsiniz, yoxam dünyada. Allah var eləsin hamımızı. Hələ otururuq, hələ söz deyəcəyik, hamıya söz veriləcək. Mən bir arzum var sizə. Bir arzum var həmişə, hər səhər quranda, gözünüzün qabağında balalarınızın xoş günləri, onların gülər üzləri və onların toy bayramları görünsün. Bir daha Allah sizə can sağlığı versin. Həməşə bizim görüşümüz belə vüqarlı, vüsallı, həqiqi olsun. Öpürəm hamınızı. Hamınızı öpürəm. Allah sana dəyməsin, canın sağ olsun. Bu Bələd müəllimlə mənim xeyli bundan qala. Qədir mənim bir də bu. Çoxanın bulağında uzun-uzadı oturub deyişmişik. Ondan tanıyıram bunu. Çox belə dərin düşüncəli, fəlsəfi fikirli. Şair çoxdur dərin. Fəhrət müəllimləri. Düyük yazan çoxdur. Ancaq halal olsun sana, halal olsun. Hələ eşidəcəyik, qulaq asacaq. Bir qara qoç şör oğlu. Müzik
Thank you.
bilmərəm dərdimi yaza. Özüm öz dərdimi yaza bilmirəm. Dərd-i qəm bəhrinə düşmüşəm evlə, çarxanıb qıryana üzə bilmirəm. Əzəldən baxdımım olmadı karı, əyildi işləri müşkülə sarı. Dağıldı ömrümün bülcü, hasarı qaytarı yerinə üzə bilmirəm. Mirzənin dərdini çatdırıb yüzə, az qalıb ömrünü incəldə üzə. Bu qismət talidən yazılıb bizə. Nə çəkirəm, nə də dözə bilmirəm. Mirzə Səmədallar həvət eləsin. Burdaş Salahlı, doğrudan da böyük tarixə malik, dərin tarix olan gözəl ziyanları, alimləri, professorlar hər sahədə, hər sahədə, örüşdən tutmuş, suaksından tutmuş, nə var o yerdə var. Allah elimiz olmamızı şen eləsin. Məhəbbət xanım, mən bəyələ dedim, o cami Gəncəvi deyir, eşdi mihrab uca göyləri, eşdi deyir, nədir dəyərin? Bir də deyir, məhəbbət odur ki, odu sönməsin, insan yaşadıqca üzü dönməsin. O çox zəhmətinlə, mən özüm kiyəki mütaliə eləyən insanam, özüm də 50-li vəzifədəyəm. Mən bilirəm kitab, yazmaq, pozmaq nədir? Bu enerji, psixoloji gərginlik, çətin illərlə bu elmin zirvəsində durmaq, ətəyindən zirvəsinə zəhmət çək, o zirvədə durmaq lazımdır. Məhəbbət xanımım, dağın ətəyindən, deyir bu dağın bu yüzündən, o yüzündən mən görürəm. Amma görmək üçün ətəyindən necə zirvəyə qalmalıdır. O zirvədə duran insandır. Deyir, haqqı çağırmışam, dərinə düşüb. Yüzünün qazancı birinə düşüb. Kim deyir, hər işim yerinə düşüb? Ha, dünya, mənimlə işim olmasın. Öz halal ömrümü yaşayayım, gedim. Öz talih hükümü daşıyayım, gedim. Qələmə dərdimi qaşıyayım, gedim. Ay, dünya, mənimlə işim olmasın. Bütün sınağına dözüm deyərəm. Yandırıb yaxsam da dözüm deyərəm. Öləsi günümü özüm deyərəm. Ay, dünya, mənimlə işim olmasın. Deyim, eylənməyə xərcim qalıbdır. Ölümlə haradasa mərcim qalıbdır. Vətən olmaq borcum qalıbdır. Ay, dünya, mənimlə işim olmasın. Dediyim havanı çala bilmirsən. Oturub qeydimə qala bilmirsən. Mənə nə vermirsən qala bilmirsən. Ay, dünya, mənimlə işim olmasın. Ay, dünya, mənimlə işim olmasın. Qoy, məhəbbət xanımla bu dünyanın pis əvvəllərlə işi olmasın. Onunla biz fəxr edirik. Bizim bağlarımız fəxr edir, Azərbaycan fəxr edir. Oğlanlar və qızlar, amma bir şey xahiş edirəm. Bax, bəzi yoldaşlar bunda şahiddir. Mənim dərsimdə səs salmaq olmaz. Hamı mal kər qulaq açacaq. Aydındır. Mənim auditoriyamdasınız, ona görə qızlar. Ay qızlar, mən hüquq fakültəsində qızlara görə gəlmişəm. Səs salmayın dərsimdə. Ay uşaqlar, dünyada hər şeyi satın almaq olur. Bu bir vaxtı maşınla, bir vaxtı bahalı evlərlə, kimsə nə bilim uşağının hər doxumağınla qürur duyurdu, artıq onların hamı sadələşirdi. Yeganə bir dəyər ölçüsü qalıb. İnsan doğulub, ömrümün axırına qədər insan olmaq qədər çətin bir şey yoxdur. Ən çətin şey bu həyatda insan doğulub, adam olub, adam kimi qalmaqdır. Çox şeyləri qurban verməli olursan. Onun üçün mən sizin hər birinizə şadlan olan can sağlığı təbii ki, Suvarovdan soruşurlar ki, nədən sənin hərbiçilərin həmişə qələbə çalır? Deyir, üç şərti var. Bir, iki, üç, dörd deyəndə həmişə deyirsən ki, hər birdən sonra yeni söz gəlir. Deyir ki, birinci pul, ikinci pul, üçüncü pul. Müharibədə qələbə çalmağının şərtlərini söylüyor. İndi bugün yaşamaq üçün yenə üç şərt lazımdır. Can sağlığı, can sağlığı, can sağlığı. Sizin hər birinizə can sağlığı arzulayıram. Və necə ki, biz doğulanda adam adında şəxsiyyət və rəqəmimiz qalıb, hərəmiz öz oturduğumuz yerdə adam kimi adam qalıb. Bu çox çətin bir şeydir, ən ağır bir işdir. Ötəsindən gəlməyə imkan verilmir. Ən çox da biz qazaqlılar, qazla gedən olduğumuz üçün, hər yerdə sözün bütövlü dediyimiz üçün,
üçün və eyni zamanda heç bir iri buynuzlu arxamızda durmadığı üçün bizim istedadımız çox insanların gözünü tökür, bağrını da çatladır. Amma qürurumuz, şəxsiyyətimiz həmişə üstümüzdə olur. Bu bizim brendimizdir. Məhəbbət Dəmirçiyevə hər vaxt deyir, qürur, məni qürur. O qürurun əsiri oldum ömrü boyu. Bununla da fəxr edirəm. Heç bir təltifatım yoxdur. Nə medalım, nə şöhrətim, nə əməkdar müəllim adlarım. Amma bildiyim bir şey var. 10 milyon əhalinin, bir 14 milyonun hafizəsində mən Məhəbbət Dəmirçiyev olaraq qalıram. Bir Daş Salahlı kəndinin kəndçisi. Bir kənd qızı, həmişə xatirələrdə qalıram, buna əminəm. Sizlər də öz aranızda əlbət bunu müzakirə edirsiniz. Xahiş edirəm, harada olursunuz olun, qürurunuzu ayaq altına salmayın. Yerli yersiz yenə girməyən yerlərdən girməyin. Belə olanda günəş kimi parıldayırsınız, adam kimi adam olun. Mən Fəhrada bir daha öz təşəkkürümü bildirirəm. O təkcə sinif yoldaşım deyil, həmi qonşumdur və mənim üçün çox fəxr edicidir ki, bu qədər yaradıcı. Onu da deyim, ay uşaqlar, təhsili, alim olmaq, nə bilim, prokuror olmaq, rəis olmaq, hələ belə ictimaiyyətləşmiş adam olmaq demək deyil. Mən kafedramda bir 9 dənə para verir müəllim var, mən onları idarə edə bilmirəm. İclası çağırılmıram, ha? Fərhad bizim əzizimiz bu qədər insanı bir araya topladı, bir nizam intizam yaratdısa, bunun özü də bir istedaddır. İnanın səmimiyyətimə. Nə yaxşı ki varsınız, nə yaxşı ki, heç olmasa bu balaca kollektivin hafizəsində ölmə fikrimiz adım yoxdur. Hələ yaşamaq istəyirəm və çox yaşayacağım, əminəm. Kiminsə xatirəsində qalacağım, biri vardı, biri yox idi. Bizim də kəndimizdə belə bir 10-cu sinifi qutaran məhəbbət vardı. Hər birimizi öpürəm. Hər vaxt, hər zaman kim bir kəlmə mənə zəng eləyib, qabağında kes vermişəm, buna hamı şahiddir. Və hər vaxtda el olaraq qalacağım. Sizlərdən də balalarımıza həmişə bu nəsiyyəti verin. Mən də evlatlarıma elə nəsiyyət vermişəm və demişəm, mən bu dünyada olub olmaya bilərəm. Təkcə Daş Salahlı deyir, qazağın adı gələndə dik ayağa qalxacaqsınız. Onlara nə lazım oldu qabaqlarına düşəcəksiniz. Çünki bu bizim elin obanın ən böyük brendidir. Bu brend əlinizdə qalsın. Sağ olun.
Thank you.